Ermənistandan havaya qalxan hərbi təyyarə Azərbaycanda iniş edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, təyyarə Rusiya ordusuna məxsus AN-148 hərbi yük təyyarəsidir. Hərbi hava gəmisinin Bakıya eniş etməsinin səbəbi isə açıqlanmır. Xatırladaq ki, bugün Azərbaycan Prezidenti İlham Əliyevin 2020-ci il 10 noyabr üç tərəfli bəyanatından sonra tərksilah edilən erməni hərbçilərindən 3-ü azad edilərək geri qaytarılıb.